İşğaldan azad edilmiş ərazilərdə istehsal fəaliyyəti ilə məşğul olan sahibkarlara kommunal xidmətlərdən istifadəyə görə maliyyə yardımı göstərilməsi haqqında fərmana əsasən sahibkarlara 2023-cü il yanvarın 1-dən 10 il müddətində hər ay istehlak olunan kommunal xidmətlərin, yəni elektrik enerjisi, təbii qaz, su təchizatı və tullantı sularının axıdılması xidmətlərinin tariflərinə uyğun olaraq ödədikləri vəsaitin 20% məbləğində dövlət büdcəsinin vəsaiti hesabına maliyyə yardımının ödənilməsi nəzərdə tutulur. Nazirlər Kabinetinin təsdiq etdiyi maliyyə yardımının ödənilməsi qaydalarına görə sahibkarlar bunun üçün İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinə müraciət etməlidirlər. Sahibkarlar qaydaların bir nömrəli əlavəsinə uyğun formada müvafiq məlumatları, kommunal xidmətlərin dəyərinin ödənilməsini təsdiqləyən sənədləri, rəsmi formada imza və möhürlə təsdiq olunan bank çıxarışlarını, aidiyyatı dövlət müəssisələri ilə bağlanan müqavilələri və bildirişə əlavə olunmuş qaydada məlumat formasını vergi orqanına təqdim etməklə dəstək proqramından yararlana bilərlər. Qeyd edirik ki, maliyyə yardımının ödənilməsi qaydası ilə bağlı daha ətraflı məlumatı Dövlət Vergi Xidmətinin rəsmi saytından da əldə etmək mümkündür.